Ölkəmiz daha bir beynəlxalq yarışa ev sahibi eləyəcək. İdman gimnastikası üzrə Dünya Kubokunda 34 ölkədən 145 idmançı mübarizə aparacaq. Ölkəmiz də bu yarışlarda təmsil olunur. Kişi və qadınların müxtəlif kateqoriyalar üzrə idman mübarizəsində 7 gimnastımız qüvvəsini sınayacaq. Bakıda martın 31-dən aprelin 3-ədək idman gimnastikası üzrə Dünya Kuboku turniri təşkil ediləcək. Bu il paytaxtımızda 4-cü dəfə keçiriləcək beynəlxalq yarışda idmançılar sərbəst hərəkətlər, dayaqla tullanma, gimnastika tiri və digər növlərdə mübarizə aparacaqlar. Turnirin ilk 2 günündə təsnifat, növbəti günlərində isə final mərhələsi keçiriləcək. Kişilərin yarışında ölkəmizi Mənsum Səfərov, Ağamurad Qəhrəmanov, İvan Tixınov, Cavidan Babayev, Nikita Simovov təmsil edəcəklər. Onlardan hər biri mükafata idealdırlar. Böyüklər arasında ilk yarışımdır Dünya Kuboku. Çalışacağım ki, mənə verilən tapşırığı yerinə yetirim. Layiqincə ölkəmizi təmsil edeyim. Qadınların mübarizəsində Samirə Qəhrəmanova və Milana Minakovskaya medallar uğrunda çıxış edəcəklər. Turnirdən öncə gimnastlar podium məşqlərini icra ediblər. Yarışda 34 ölkədən 145 idmançı iştirak edəcək. Bakıda keçiriləcək Dünya Kuboku yüksək səviyyədə təşkil olunub. Azərbaycan gimnastika növlərində, eləcə də digər yarışların təşkilatçılığında həmişə seçilir. Bizim gimnastlar qələbəyə layiqdirlər. Ümid edirəm ki, onlar Azərbaycanı uğurla təmsil edəcəklər. Xatırladaq ki, Dünya Kuboku turniri İdman TV-də canlı yayımlanacaq.